bu gənci sizinlə tanış etmək missiyasını öz öhdəmizə götürürük. Rəsul Vilayət Azərbaycanın çox istedadlı musiqiçisidir ki, Azərbaycandan artıq 13 ildir ki, uzaqda yaşayır, Almaniyanın Berlin şəhərində. Orada yaşamağına baxmayaraq, Azərbaycan musiqisini orada təmsil eləyib, Azərbaycanı təbliğ eləyib. Bəs sizin tanışlığınız hardan başlayır? Bəxtim üzümə gülüb ki, mənim də uşaqlıq dostum olub Rəsul Vilayət. Biz çox uşaq vaxtlarımızdan, Azərbaycan Dövlət Uşaq Filarmoniyası yarandığı vaxtdan bir yerdə fəaliyyət göstərmişik, müsabiqə yolu ilə keçmişik Uşaq Filarmoniyasında və orada çalışmışıq. Aygün xanım, sizin birgə duetiniz artıq neçə vaxt ki, radiolardan eşidilməkdədir və sonda Rəsulun tanışlığı niyə indiyə təsadüf edib? Gecə səhərə yaxın bu mahnı səs yazma studiyasında lentə aldırdıq və səhər saat 10-da da ya 11-də Rəsulun cədiyərlər samolyotu uçurdu Almaniya, o yola düşürdü. Ona görə də bir vaxt, bir xeyli vaxt geri qaldıq. Təqdim eləməyə Rəsulu. Biz 3 aydır sadəcə Aygün xanımla işləyirik və Aygün xanım məni sadəcə bu gün, tam 2 aydır, bəli, ilk 23 gün sonra mən Aygün xanımı görə bilmişdim burada. Və bütün proqramlara demək olar ki, çıxmışıq və hər yerdə təqdimatımı eləyib, sağ olsun, çox sağ olsun. Və bugün biz bir konsert şəkilində bunu həyata keçirməyə çalışdıq.